Yeni bir həyət evimiz satışa çıxıb, bir çoxunuzun bəyənəcəyi hazır köç evdir. Təmiri yenicə yekunlaşıb, bəzi xırda nüanslar qalır ki, onların da hər biri alıcıya tam təhvil veriləcək. 200 kvadrat metrdən ibarət evdir. 2 sot yarım torpaq sahəsi dəyərli dostlar. Giriş qapısı bu qaydadadır. Masazırda yerləşir. 6 nömrəli məktəbin arxa tərəfi mərkəzə yaxın bir məsafədə yerləşir. Asfalt yolun biri 20-30 metrliyindədir, marşrut yolun isə 100-150 metrliyindədir. Bu hissəsi söhbətgahdır. Baxın, burada da ünvanlık üçün yerlər nəzərdə tutulub. İstəsəz bu hissəni yay mətbəxi kimi də istifadə edə bilərsiniz gələcəyini. Bütün işlər, xırda detallar düşünülüb. Ev və torpaq kupçalıdır dəyərli dostlar. Mərtəbə arası monolit betondur. İkinci mərtəbənin yekunda beton kəmər atılıb. Arxa tərəfdə 2 metrlik həyətyan sahəsi saxlanılıb. Zirzəmi sahəsi görürsünüz, rahatlıqla insan boyu əl verir gəzməyə. Arxa hissəyə də keçid, baxın bu hissədən qoyulub. İsidilmə kombi vasitəsilə təchiz olunacaq. Qoşa kubiklə tikilmiş evdir. Deməli, möhkəm kalkaz beton fundamenti üzərində tikilib, mərtəbə arası monolit betondur. İkinci mərtəbənin yekunda isə beton kəmər atılıb. Pilləkənlə kimi betondan yığılıb, giriş hissə bu qaydadadır bura. Ayna yığılıb görürsünüz. Burada yerləşir evin zal hissəsi. Bu gördüyünüz boşluq radiator xəttidir. Bura evin zal hissəsi, bura mətbəx sahəsi. Bütün pəncərələri evin öz həyətyanı sahəsinə baxır. Bura mətbəx sahəsidir. Evin sahəsi qeyd etdiyim kimi 200 kvadrat metr. Burada əlavə birinci mərtəbədə belə bir yataq otağı var. Bura ilk mərtəbənin sanuzeli, qiymət ilkin olaraq 158 min manatda alıcılarla qiymətdə razılaşma mümkündür. Ev və torpaq kupçalıdır, dövlət ipotekasına yararlıdır. Pilləkən betondan yığılıb, üzəri görürsünüz taxta ilə işlənib. Kənar tutacaqlar da işlənəcək, yekunlaşacaq bu işlərin hər biri. Burada isə yerləşir 3 ədəd yataq otağı. Baxın, yataq otaqlarının ölçüsü çox geniş evdir. 6 nömrəli məktəbin Masazırda arxa hissəsi mərkəzə yaxın bir məsafədə yerləşir. Metro avtovazalı hərəkət eləyən 569 nömrəli marşrut yolunun 100-150 metrlik, asfalt küçənin 20-30 metrliyindədir. Sanitar qovşaq hər iki mərtəbədə istipoldur. İlk mərtəbədə dəhliz, mətbəx və sanuzel, ikinci mərtəbədə isə sanuzel istipoldur. Burada eyvan sahəsi. Əlaqə nömrəsi 077 744 36 33. Evimizə baxış keçirmək üçün və digər əmlaklarla bağlı mənimlə əlaqə saxlaya bilərsiniz. Sağ olun, hələlik.